Yanvarın 30-unda Ağdamda yerləşəcək Rusiya-Türkiyə birgə monitoring mərkəzinin açılışı olacaq. Monitoring mərkəzində həm Rusiya, həm də Türkiyədən 60 hərbiçi təmsil olunacaq. Onlar pilotsuz uçuş aparatı vasitəsilə atəşkəsə nəzarət edəcəklər. Monitoring mərkəzi və bu mərkəzin regionda hadisələrə təsiri barədə müzakirələrimizi studiyamızın qonağı politoloq Elxan Şahinoğlu ilə davam etdiririk. Xoş gəlmisiniz Elxan. Hər vaxtınız xeyir Xatirə xanım. Elxan müəllim, bu mərkəz nəyə xidmət edəcək? İlk öncə bundan başlayaq. 10 noyabr bəyanatını Xatirə xanım xatırlayın. 10 noyabr bəyanatı belə dedi, müharibəyə böyük ölçüdə son qoydu. Amma bununla paralel Rusiya prezidenti, Türkiyə prezidenti arasında bir şifahi razılaşma oldu. Ki, bir monitoring mərkəzi yaradılacaq, atəşkəsə nəzarət edəcək. Düzdür, biz Türkiyənin daha fəal bu proseslərdə iştirakını istəyirik. İstəyirdi, Türkiyə də istəyirdi. Amma xatırlayın, Rusiya prezidenti Vladimir Putin bir açıqlaması oldu Rusiya kanalına ki, dedi, mən Sayın Erdoğanla söhbət elədim. Dağlıq Qarabağda yaşayan ermənilər belə deyək də, türklərə biraz nifrət bəslə problem çıxa bilər. Yəni Türkiyə Dağlıq Qarabağda təmsil olunmur. Amma şifahi razılaşma oldu ki, Ağdamda monitoring mərkəzi yaradıla bilər. Yəni bu şifahi razılaşmanın əsasında fəaliyyətə başlayır. Bu çox vacibdir. Atəşkəsə riayət edir, atəşkəsə nəzarət edəcəklər. Amma sizə onu da deyim xatirə, bu bizə azdır. Çünki siz qeyd etdiniz 60 nəfər bir tərəfdən, 60 nəfər o tərəfdən. Türkiyə Müdafiə Naziri Hulusi Akar keçən son günlərdə belə bir açıqlama vermişdi. Rusiya hərbçilərinin Dağlıq Qarabağda səlahiyyətləri və sayı nə qədərdirsə, Türkiyəli hərbçilərinin də sayı və səlahiyyəti eyni olmur. Bu nə deməkdir? Yəni, indi 60 nəfərdir, amma bu çox azdır. Bax, fikir, gəlin bir mənzərə təsəvvür edək də. Atəşkəsə nəzarət edirlər. Məsələn, dronlar uçuş həyata keçir, o şifahi razılaşma. Hansısa meşədə bir 10-15 erməni terrorçusu, separatçı, əli silahlı gəzir. Bu məlumat qeyd olunacaq mərkəzdə. Bəs onları kim təşkil edəcək? Belə bir funksiya hələ ki yoxdur, nəzərdə tutmuyub. Rusiyalı hərbçilər də biz görürük ki, son günlər bu işlə məşğul olunurlar. Tam tərsinə bizim suallarımızın sayı çox olur Rusiyalı hərbçilərlə bağlı ki, belə deyək, separatçı ittifaq qurur. Hətta Azərbaycan prezidenti İlham Əliyev də 6 yanvar hökumətin onlayn konferansı açıq dedi ki, səlahiyyətlərini aşırırlar. Sərhəddən kim istəyir gəlib keçir, orada erməniləri təşkil etmirlər, digər məsələlər. Yəni monitoring mərkəzi əlbəttə bizim üçün vacibdir. Amma bu bizim üçün azdır. Biz gələcəkdə istəyirik ki, Türkiyəli hərbçilər Dağlıq Qarabağda da olsun. Bunu ermənin istəyib istəməməsindən asılı olmayan. Şuşada bizim güclü bir hərbi qarnizonumuz olacaq. Amma Türkiyə hərbçisi Şuşada da ola bilər, Kəlbəcədə, Laçında. Bunu Rusiyalara razılaşdırmağa ehtiyac yoxdur. O şəhərlər bizimdir, biz azad etmişik. Və bunu iki tərəfli şəkildə biz bu məsələləri həll edəcəyik. Monitoring mərkəzi niyə məhz Ağdamda fəaliyyətə başlayacaq? Ağdamda elə dediyim kimi, ona görə ki, məsələn, hələ ki Dağlıq Qarabağ içində nəzərdə tutulmuyub. Ağdamda, Ağdam Dağlıq Qarabağa aid deyil belə baxanda. Ağdam daha mümbit sayılır. Həm Rusiyalı hərbçilər üçün, həm Türkiyəli hərbçilər üçün. Amma orada bir problem yaşandı ki, yəni niyə bu məsələ bu qədər ləngidi? Çünki Ağdam dağıdılmışdı. Ağdamda qalmağa hərbçilərə bir yer də yoxdur. Sürətlə, təcili sürətdə bir yerləşim, modul tipli yerləşim yeri tikilməlidir. Demək ki, o modul tipli yerləşim yeri artıq bitib ki, artıq bir neçə gündən sonra, bir neçə gündən sonra, yəni sabah 30-u da artıq, sabahdan artıq Türkiyəli Rusiyalı hərbçilər birgə fəaliyyətə başlayacaq. Çünki biz bu monitoring mərkəzinin fəaliyyətə başlamasını noyabrda gözləyirdik. Sonra oktyabra, dekabra keçdi və nəhayət yanvarın axırına gəlib çıxdı. Və indi birgə fəaliyyət başlayacaq. Bu deməkdir ki, hər şey hamar olacaq, Xatirə xanım. Çünki Rusiyada, Türk hərbçilər Suriyada da birgə fəaliyyət göstərirlər, Liviyada da müəyyən razılaşma olur. Amma orada müəyyən fikir toqquşmaları olur. Bu dəfə Azərbaycanda fikir toqquşması nə ola bilər? Türkiyə-Azərbaycan deyəcək ki, separatçıları təşkil etmək lazımdır. Rusiyalı hərbçilər seyirci qalacaq, müəyyən fikir ayrılıqları yaranacaq. Bundan qorxmaq lazım deyil, çəkinmək lazım deyil. Azərbaycanın milli və təhlükəsi maraqları nəyi diktə edir? Azərbaycan hərbçiləri, Türkiyə hərbçiləri birgə onu həyata keçirməlidirlər. Bölgədə vəziyyətə necə təsir edə biləcək bu monitoring mərkəzi? Müsbət təsir etməlidir. Çünki əsas hədəfimiz bizim, Azərbaycanın əsas hədəfi indi Dağlıq Qarabağda yerdə qalan separatçıları təşkil etməkdir. Azərbaycan ordusu üzərinə düşən etdi, qəhrəmanlıq nümayiş etdirdi. 7 rayon azad oldu. Biz Dağlıq Qarabağa daxil oldu. Biz bir il bundan qabaq xəyal belə edə bilməzdik ki, Şuşanı azad edə bilər. Şuşanı azad etdi, Hadruda daxil oldu. Böyük işlər gördü. Amma bir 20% deyəli işimiz qalır ki, Dağlıq Qarabağda elə separatçılar var. Onlar təşkil olunmalıdır. Çünki görürük ki, açıq aşkar Rusiyalı hərbçilər onları təşkil etmirlər. Və müəyyən təxribatlar davam edir. Əsas son təxribatını xatırlayaq. Faşist qara yenicli Azərbaycan torpaqlarında heykəl qoyublar. Rusiyada qoyanda biz etiraz edirdik. Prezident İlham Əliyev etiraz. İndi gəlib Azərbaycan torpaqlarında heykəl qoyublar. Bilə-bilə ki, bu toqquşma ehtimalını artıra bilər. Müharibədən qorxulurlar.
Çünki gənclərini itirdilər, hərbi texnika 80% itirdilər. Amma bu təxribatlardan əl çəkmirlər. Bu Azərbaycan və Türk ərəbcə bu təxribatları da son qoymadı. Mən bu heykəllə bağlı fikrimi də bildirmişəm. Rusiya faşizm mövzuna həssas yanaşır. Məsələn, Ukraynada Stepan Bandera faşist adlandırırlar. Halbuki bir qədər fərqli situasiyadır. Deyirlər Ukrayna onu qəhrəmanlaşdırıb, ona qarşı çıxmalıdır. Və Qarakin necə kimdir? Faşistlərin əlbir qətliamlar törədir. Rusiya buna həssas, belə deyək, buna diqqətlə yanaşmır. Əgər o heykəli bu yaxınlarda Rusiyalılar özləri götürməsələr ki, Rusiyalı ərəbçilər o bölgəni nəzarət edirlər, bunu Azərbaycan ordusu Türk ərəbçilərin birgə həyata keçirməlidir. Elxan, mənim bayaq qeyd elədi ki, həm Türkiyədən, həm də Rusiyadan bölgədə 60 hərbiçi təmsil olunacaq, yəni monitoring mərkəzində. Ümumiyyətlə, bax, bu hərbiçilərin sayı artırıla bilərmi və əgər artırılacaqsa, hansı vəziyyətdə artırıla bilər? Məncə, artırıla bilər, çünki 60 nəfər çox azdır. Yəni, Rusiyalı həbsdən sayı onsa kifayət qədər, 1960 nəfərdir. Hətta bəzən məlumatlara gəlir ki, sayı artırılır, moldo tipli yerləşim yerlərinin sayı da artırır. Dövlət başçısı İlham Əliyev də vurğulanmış ki, özlərinə aid olmayan hansısa tikinti işlərlə məşğuldur. Rusiya qarın açılaması çox önəmlidir, yenə təkrarlayıram. Rusiyalı həbsdən sayı nə qədər olacaqsa, Türk həbsdən sayı ondan ən az olmamalıdır. Yəni, 1960 nəfərdirsə, Türk həbsdən sayı da o qədər olmalıdır. Düzdür, Azərbaycan həbsləri də bölgədə var. Hətta mən düşünürəm ki, yaxın gələcəkdə baxmayaq, Şuşa bizim mədəniyyət mərkəzimiz elan edilib, Şuşada güclü bir hərbi qarnizonumuz olmalıdır. Çünki erməni xisləti hələ də o düşüncə ilə yaşayır ki, Şuşanı güya geri qaytara bilərlər. Yenidən işğal, revanşist əhval. Ona görə Şuşada, Kəlbəcərdə, Laçında, Ağdam, Füzuli, Cəbrayıl yanaşır. Bizim güclü hərbi qarnizonlarımız olmalıdır və Türkiyəli həbsçilər də burada olmalıdır. Demək, 60 nəfər bizə kifayət etməyəcək, say artırıla bilər. Düzdür, bu məsələ Ağdamda monitoring mərkəzi Rusiyayla birgə razılaşdırılır. Amma Şuşada, Kəlbəcərdə, Laçında, digər yerlərdə Türkiyəli həbsçilərin var olmasının Rusiyaya razılaşdırmaya ehtiyacı yoxdur. Bunu iki tərəfli əsasdır. Azərbaycan, Türkiyə özləri razılaşdıracaqlar. İlxan müəllim, Türkiyə Azərbaycana vətən müharibəsində böyük mənəvi dəstək verdi. Yəni, bu danılmazdır. Və bu monitoring mərkəzi regionda hadisələrin inkişafına necə təsir edəcək, necə proqnozlaşdırırsınız gələcək? Valla, xatirə xan, mən elə müharibədən öncə də neçə illərdə bir təklif irəli sürürəm ki, Türkiyə mütləq mənada Azərbaycanda hərbi bazalar olmalı. Bax, fikir verin, Rusiyanın Ermənistanda hərbi bazaları var. Niyə Türkiyənin Azərbaycanda olmaz? Türkiyə Azərbaycan müttəfiqdir. Bəli, biz Ermənistanla başa-baş həll edərik məsələmizi. Necə ki, müharibədə bunu sübut etdik. Amma bəzən Rusiyanın hansısa siyasi və hərbi mərkəzində bizə təzyiq etməyə çalışır. Bu təzyiqlərin qarşısında duruş gətirmək üçün Türk hərbi bazaları mütləq mənada Azərbaycanda olmalıdır. Gəncədə, Abşeronda, Naxçıvanda olmalıdır. Biz əlbəttə yenə təşəkkür. Rusiya Ermənistanla yenə də müharibə olsa biz yenə də qələbə çalacağıq. Amma başqa mərkəzlər Ermənistana dəstək verə bilərlər. Bunu nəzərdə tutmalıyıq. Türkiyəli hərbi ittifaq Allah şükür güclənib. Siz də qeyd etdiniz, müharibə günləri siyasi, mərhə, hər cür bizə dəstək verilir. Azərbaycan ordusu da Türkiyə standartları, NATO standartları üzrə inkişaf edir. Bu da çox önəmlidir. Bax, fikir verin, əslində bu müharibə bilirsiniz nəyə göstərdi? Ermənistan ordusu keçmiş Sovet standartlarına savaşırdı, köhnə avadanlıqdan. Biz modern, NATO, İsrail dronlarına onlarla savaş. Ona görə həm onların məğlubiyyətində bunun da önəmi var. Düzdür, Azərbaycan hərbçisində qəhrəmanlığı göstərmək. Şuşa bunun ən böyük nümunəsidir. Şuşada biz faktik əli yalan vuruşduq. Bıçaqla, tapancayla, onların topları qarşısında, takları qarşısında. Yəni, Azərbaycan hərbçisi də şücaət göstərdi. Amma ordumuz da NATO standartlarını inkişaf edir. Türkiyəli hərbi ittifaqı gücləndirmək bizə hər mənada vacib. Biz müharibədə qələbə çaldıq. Amma müharibə bizə onu da sübut etdi ki, Azərbaycanın əbədiyyətə qədər güclü ordusu olmalıdır. Hər zaman. Biz o statusu saxlamalıyıq. Güclü ordumuz olması üçün də biz NATO və Türkiyə standartları, hərbi standartlarını mənimsəməliyik. Bu istiqamətdə hələ görüləcək çox iş var. Biz il boyu da onsuz hər il 2, 3, 4 Türkiyəli bir hərbi təlimlər keçirir. Bunun sayı daha da artıra bilərik. Elxan müəllim, sabah birgə monitoring mərkəzi artıq açılır, fəaliyyətə başlayır. Bu fonda Ermənistanda vəziyyət gərginləşib. Bu fonda Ermənistanda vəziyyətin gərginləşməsi artıq hökumət evinə hücumlar olub və 16 nəfər həbs olunub. Bunu necə qiymətləndirirsiniz? Bilirsiniz, müharibədən dərhal sonra Paşinyanı devirmək istəyirlər. Paşinyanı devirmək üç üsulu var. Ya parlamentdə, bu alınmadı, çünki Paşinyan partiyası parlamentdə səs çoxlamayır. Ya meydanlarda onu devirmədi, o da alınmadı, çünki müxalifədə dəstək vermədi erməni cəmiyyəti, məxlubiyyətə rəğmən Paşinyan. Çox insan çıxmadı, 5 mindən çox insan, belə də devirəm, hər bir çevriş də olmadı. Və Paşinyan nə təklif etdi? Dedi, gəlin onda erkən seçkilər keçir. Müxalifədə maraqlarına bu cavab verir, məğlub olacaqlar. Onda Paşinyan parlamentdə son çıxışında maraqlı bir fikir söylədi. Siz əgər, dedi, müxalifətə müraciətdə, siz əgər seçki istəmirsinizsə, mən heç seçkini dünəndən istəmirəm. Paşinyan anlamalıdır ki,
iki böyük qonşusu ilə 10 milyonluq Azərbaycan və 83 milyonluq Türkiyə düşmənçiliyi bu ölkəni uçuruma aparır. Bunu bəlkə də başa düşənlər var, dilə gətirməyə qorxurlar. Bunu Levon Trepetasyan başa düşürdü, onu devirdilər. Onun müşaviri Gerard Leberdiyan, indiki hansı Amerikada professor, o da deyir ki, Azərbaycan və Türkiyə münasibətləri normallaşdırmadan Ermənistan gələcəyi yox. Ermənistan yeni iqtisadi naziriyyədir. Nə deyib? Deyib, Azərbaycan və Türkiyə bazarlarına istifadə etməli lazım. Və ya komitə sədri Koçaryan var. Deyib, Azərbaycanla diplomatik münasibətlər qurmalı. Bu reallığı anlayır. Amma 100 ildir bundan beyinlər o qədər zəhərlənib ki. Bunlar o reallığı dərk etsələr də qəbul etmək istəmirlər. Vay, o yanvarın 11-də Moskvada önəmli bir bəyanat imzaladı. İndi hökumətlərarası komissiya işə başlayıb və sabah o komissiyada görüşəcək, yeri gəlmişə. Martın 1-nə qədər liderlər üçün bunlar əməkdaşlıq proqramı açılmalı, kommunikasiya xəttləri açılmalı, dəhliz açılmalı. Bundan qaçanmayacaq Rusiya. Bu tək üzr istəyirəm Ermənistan. Bu tək Azərbaycanın istəyi deyil, bu Rusiyanın istəyi idi. Bu Türkiyənin istəyi idi. Bu İranın istəyi idi. Zərifinin səfəri də sübut etdi ki, o da altılıq formatına iştirak etmək istəyir. Ermənistan müqavimət göstərə bilmədi. O ki qaldı sizin suanızın o hissəsinə ki, Ermənistanda qarışıqlıqdır. Ermənistana qarşı uzun müddət gedəcək. Ermənistan hazırda məğlubiyyətin həzm etmə dövrünü yaşayır. Bunun belə bir mən adını qoymuşum, həzm etmə dövrünü yaşayır. Ona görə Azərbaycan razılığa gəlmədən hər ehtiyat edirlər. Ermənistan olsa heç Türkiyə burada varlığını da istəməz. Amma Türkiyə Cənubi Qafqazda var, Azərbaycanda var və Dağlıq Qarabağda var. Bunu Rusiya da artıq qəbul edir. Təsadüfü deyil ki, müharibə günlərində Rusiya prezidenti, Rusiya müdafiə naziri və Rusiya xarici işlər naziri daha çox türk həmkarlarına telefon əlaqə saxlayır. Bölgədə iki dövlətin təsir imkanları var. Fransa, Amerika çox uzaqdır. Onlar təsir edə bilmirlər. Rusiya və Türkiyə. Bu iki dövlət bölgədə əsas rol oynayır və müharibə də bunu sübut etdi. Paşinyanın sonu necə olacaq? Məncə Paşinyan hakimiyyətini qorudu. Qorudu. Erkən seçkilər keçirsə də baş nazir olmasa belə koalisyon hökuməti formalaşdıra bilər. Düzdür, dünən artıq onun rəqiblərindən biri Rusiyanın yaxın dostu Koçaryan elan etdi ki, o da güya ona qarşı müxalifət formalaşır. Amma Koçaryan reytingi elə yüksək deyil. Qarabağ klanıdır. Onun reytingi nə üzərində qorunurdu? Birinci Qarabağ müharibəsinin qələbəsi üzərində. O qələbə yoxdur. Azərbaycan ordusu o qələbəni darmadağın etdi. Koçaryan reytingi biraz daha aşağı düşdü. Yəni Koçaryanla Paşinyan reytingini götürsək, baxmayaq ki, Paşinyan məğlub ölkənin baş naziri əslində istefa verməli məntiqdə, amma Paşinyan reytingi hələ onun reytingindən yüksəkdir. Ona görə Paşinyan özünü arxayındır və deyir ki, gəl erkən parlament seçki keçirək. Yəni artıq Paşinyan biraz öz güvəni də artıb. Əgər məğlub 10 noyabrda biraz qorxu içində idisə, ona təzyiq var idisə, indi öz güvəni artıb. Parlamentdə çox rahat çıxış edir. Bizə də lazımdır ki, Paşinyan biraz hələ hakimiyyətdə qalsın. Rusiya da lazımdır. Rusiya 2 il əvvəl bəlkə də onu devirmək istəyirdi, amma indi 2 dənə bəyanatı imza atıb. 10 noyabr və 11 yanvar. Və Rusiya istəyir ki, bu bəyanatlarda bəs Paşinyan yerinə yetirsin. Paşinyan bugün müharibədən əvvəlkindən fərqli olaraq Rusiyadan asılılığı daha da artıb. Ona görə Paşinyanın hakimiyyətdə qalması, belə deyək, Ermənistan cəmiyyətinin bir hissəsi də istəyir, Azərbaycan da istəyir, Rusiya da istəyir. İlxan müəllim, bayaq qeyd elədik ki, biz monitoring mərkəzinə qayıdaq, sabah açılacaq monitoring mərkəzinə. Bayaq qeyd elədik ki, Rusiya, Türkiyə birgə monitoring mərkəzində hər iki dövlət dronlar vasitəsilə bölgəyə nəzarət eləyəcək. Yalnız dronlarla nəzarət olunacaq, başqa? Yox, burada biz birgə postlar da ola bilər. Məsələn, bizim Laçın dəhlizi ilə bağlı nigarançılığımız var, narahatlığımız var, onu dövlət başçısı da qeyd etdi. 10 noyabr bəyanatına görə bəli, Rusiyanın postları olmalıdır Laçın dəhlizində. Amma sərhəddə Azərbaycan sərhədçilər nəzarət etməli. Çünki kim istəyir, gəl, bəlkə orada silah daşımır. Mən düşünürəm ki, gələcəkdə Azərbaycan, Türkiyə bu bizim səlahiyyətlərə aid olan məsələdir. Sərhəddə də birgə mühafizə etməlidir. Postlar da birgə olmalıdır, Rusiyalar əbsələ birgə. Bu separatçılara biraz da psixoloji təzyiq vasitəsi olar. Boy olsun, bizə bu lazımdır. Ki, tək dronlarla biz kifayətləmir. Yenə deyirəm, dron meşələrin üzərində uçuş həyata keçirir, 15-20 dənə terrorçunu görür, bəs onlara kim təşkilat edəcək? Rusiyalar əbsələ bunu etməsə, Azərbaycan ordusu Türkiyələr əbsələ birgə etməli. Rusiyada birgə hərbi postlar olmalıdır. Sərhədi birgə mühafizə etməlidir. Yəni tək monitoring mərkəzi və dronlar bizə kifayət etmir. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Çox sağ olun. Qonağımız politoloq Elxan Şahinoğlu idi. Biz Ağdamda fəaliyyət göstərəcək Rusiya-Türkiyə birgə monitoring mərkəzindən və bu mərkəzin fəaliyyətinin regiondakı hadisələrə təsirindən danışırdıq. Görüşənədək.